Xəbər verdiyimiz kimi tibb elmləri üzrə fəlsəfə doktoru Rəşid Mahmudov koronavirusa yoluxub. Onun COVID-19 testinin nəticəsi pozitiv çıxıb. Hazırda müalicəsi davam edən həkimin vəziyyətinin ağırlaşdığı, hətta vəfat etdiyi ilə bağlı məlumatlar yayılıb. Rəşid Mahmudov yayılan məlumatların yalan olduğunu deyib. Xəstəyəm, düzdür, amma hələ ölməmişəm. Yaxşıyam, dəf kimiyəm. Xəbərləri yalandan jurnalistlər yayırlar. Sizin telefon zənginizə də o dünyadan cavab verirəm. Allah evinizi tiksin. Ağızlarına gələn xəbərləri yazıblar. Cəmaatı qorxudublar. Öləndə də öləcəyi, nə olsun? Narahat olmayın. O dünyada dəf kimiyəm.